Salam, hörmətli tamaşaçılar. Retro Lounge verilişi Lider TV-də yenidən növbəti təqdimatı ilə qarşınızdadır. Bu dəfə mən Tofiq Həsənsoy böyük məmnuniyyətlə həm repertuar seçimi, həm artistizmi, eyni zamanda xarizması ilə diqqəti cəlb edən estrada musiqimizin parlaq incilərini ifa etmiş əfsanəvi Mirzə Babayevin həyat və yaradıcılığına toxunacağım. Amma bu dəfə biz onun film yaradıcılığına toxunmayacaq, çünki onun film fəaliyyəti, kino fəaliyyəti o qədər geniş və çox şaxəlidir ki, onun üçün gərək ayrıca bir veriliş həsr edək. İndi isə təklif edirəm ilk olaraq bu verilişdə dinləyəcəyimiz mahnını təqdim edim. Bu, məzəli mahnı olacaq. Mirzə Babayev həyatda pozitiv idi, ifası da, manerası da pozitiv səciyyə daşıyırdı. Dinləyək. Hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi! Qonaqlar hamısı gəldi, məclisimiz düzəldi. Düzəldi! Yuxarı başa tez keçin, oturun, yeyin için. Yuxarı başa tez keçin, oturun, yeyin için. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. İşkini tərk etmişik, çün zərərin dərk etmişik. Etmişik! İşkini tərk etmişik, çün zərərin dərk etmişik. Etmişik! Çay yolu bindi bizə dost, şəninə söylərik dost. Çay yolu bindi bizə dost, şəninə söylərik dost. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Gürrəng deyil özü dəm verir. Gör necə tanış təm verir. Təm verir. Türrəng deyir özü dəm verir. Gör necə tanış təm verir. Təm verir. Tanış gəlir lap rəngi də, qədəhlərin ahəngi də. Tanış gəlir lap rəngi də, qədəhlərin ahəngi də. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhləri, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Aman, bu necə işdi, əhvalımız çox dəyişdi. Dəyişdi! Ay, aman, bu necə işdi, əhvalımız çox dəyişdi. Dəyişdi! Çaçımız vurub baş ayaqmış, çənikdəki qan yakmış. Çaçımız vurub baş ayaqmış, çənikdəki qan yakmış. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. Tez düzün qədəhləri, tez düzün. Çay süzün ay qədəhlərə, çay süzün. İstedadlı insan deyirlər, hər sahədə istedadlıdır. Əslində, burada müəyyən bir həqiqət var. Məsələ bundadır ki, Mirzə Babayev həm müğənnili ilə yanaşı, effektli aktyor idi, diqqət çəkən artistizmi ilə insanları cəlb edirdi. Həmçinin o, memar və rəssam idi. Bəlkə də çoxlarınız bunu bilmirsiniz. Məsələ bundadır ki, Mirzə Babayev Azərbaycanın bir çox rayon və şəhərlərində mövcud olan binaların və muzeylərin layihə müəllifidir. Müğənniliyindən əvvəl o, Sənaye İnstitutunun memarlıq fakültəsini bitirmişdi. Əvvəl həvəskar müğənni kimi çalışır, sonradan isə 1940-cı illərin əvvəllərində Azərbaycanda Tofiq Quliyevin təşəbbüskarlığı və rəhbərliyi ilə yaradılmış ilk estrada orkestrinin solisti kimi Tofiq Quliyev onu bu kollektivə cəlb edir. Çünki Tofiq Quliyev onun səsini, artistizmini görür və onu bu kollektivə dəvət edir. Və elə buradan da onun peşəkar fəaliyyəti başlayır. Amma Mirzə Babayev istəyirdi ki, peşəkar vokal təhsil alsın. Elə bu məqsədlə 1948-ci ildə o konservatoriyaya daxil olur. Özü də ki, Azərbaycan klasik musiqisinin, vokal musiqimizin banisi Bülbülün sinifinə.
İndi təklif edirəm, hörmətli tamaşaçılar, birlikdə biz onun ifasında Ay Qız adlanan mahnıya qulaşaq. Bu mahnının müəllifi isə gələcəkdə həyat və yaradıcılığı haqqında veriliş hazırlayacağım bəstəkar Cahangir Cahangirovdur. Beslemektir eşkim, inan peşem. Atacaktır melisin, söyle besli için. Doldur eşki şerbetini bir için. Söyle söyle, sana bilen uyan. Atacaktır menisin, söyle besin için. Doldur eşki şerbet kimi ve için. Söyle söyle, sana bilen oldu yar. Söyle söyle, sana bilen oldu yar. Aktarırım gel. Atacaktım beni seni, söyle besin için. Doldur eşki şerbetimi, ver için. Söyle söyle, sana bilen oldu ya. Atacaktım beni seni, söyle besin için. Doldur eşki şerbetimi, ver için. Söyle söyle, sana bilen oldu ya. Söyle söyle, sana bilen oldu ya. Gözü yolda kal, kal ey güzel. Gözü yolda kal, kal ey güzel. Bahar öttü yarpalar oldu xəzəl. Yollarına baxa baxa qaldı gözlərim. Sənə çatsın ürəyimdəki sözlərim. Söylə söylə sənə bilən oldu ya. Yollarına baxa baxa qaldı gözlərim. Sənə çatsın ürəyimdəki sözlərim. Söylə söylə, sənə bilən oldu ya. Söylə söylə, sənə bilən oldu ya. Axtarıram gəl.
çıkacaktı. Ben istedim söyle ver için. Oldu reşki şerbet kimi ver için. Söyle söyle sana bilen uyan. Artacaktır beni sevdim söyle ben için. Doldur eşki şerbet kimi ver için. Söyle söyle sana bilen uyan. Söyle söyle sana bilen uyan. Niye attın beni? Niye? Niye attın? Hürmetli tamoşaçılar, ilk defa ben Tofiq Esensoy Mirza Babayev'i 1999 yılda 13 yaşımda teşkil olmuş gala konser zamanı gördüm. O konserde birçok arifiye musikçiler yer almıştı. Mesela Mirza Babayev, Oktay Ağayev. Ben de genç istedad olarak orada bir mahnı okumuştum. Sahne arkasında Mirza Babayev'le ünsiyyatta olduk. Ben kostüm giymiştim, band ve o beni böyle gördü, artistizm ile karşıladı ve müəyyən məsləhətlər verdi. Hoş təəssürat ve məzəli bir insan təəssüratı məndə bağışladı. Mirzə Babayev yaşlıydı ama o konsertdə yaşlı olmasına baxmayaraq effektli oxumağa bacarır. Mesela bundan ki, bir çoxları deyə bilər ki, hər bir müğənni vaxtında səhnəni tərk etməyə bacarmalıdır. Məsələn, Müslüm Maqamayev kimi. Müslüm Maqamayev yaşlaşana yaxın səsi o qədər işləmirdi, diafragma işləmirdi. Yəni, səs tam gücü ilə cavanlıqdakı kimi deyildi. Eyni sözlerimi Mirza Babayev'e aid edə bilərəm. Fikir verirsiniz, yaşlı vaxtlarında onun sesi daha çok titriyirdi, daha çok danışırdı. Ama buna bakmayarak ürəyi oxuyurdu, ürəyi istəyirdi. O sözleri necə həssaslıqla, dərinliklə və emosionallıqla çatdıra bilirdi. Bunu da bacarmaq hər müğənninin işi deyil. Mirza Babayev deyirdi ki, 100 yaşıma qədər yaşayıb oxuyacağım. Ama talih qismət ilə alındı ki, 89 il yaşadı və ömrünün sonuna kimi yeri gəlmişkən oxudu. İstərdim, verilişimizin gedişatında, hazırda onun ifasında biz tango ritmləri üzərində bir kompozisiya qulasaq. Qurban olum. Adına kurban olum, getirmenin muradıma, muradına kurban olum. Çağırıram gel yanıma, gel adına kurban olum, getirmenin muradıma, muradına kurban olum. Ne göydü sen, ne yerdi sen, bilmek olmur ne yerdi sen. Talime her veresen, kanadına kurban olum. Beni atıp yine gitti, kocalıkta kaldım yetim. Bu dünyanın sen ettiğin berbadına kurban olum. Beni atıp yine gittin, kocalıkta kaldım yetim. Bu dünyanın sen ettiğin berbadına kurban olum. Thank you.
koyunum, ağır olar eş koyunum. Feryadında duysam bunu, feryadına kurban olurum. Bu sevginin gitmez sonu, ağır olar eş koyunum. Feryadında duysam bunu, feryadına kurban olurum. Ne göğünde sen, ne yerde sen, bilmek olur ne yerde sen. Talihime her dana sen, kanadına kurban olurum. Beni atıp yine girdi, kocalıkta kaldım yetim. Bu dünyanın sen ettiğin berbadına kurban olum. Beni atıp yine gittin, kocalıkta kaldım yetim. Bu dünyanın sen ettiğin berbadına kurban olum. Ne göğde sen, ne yerde sen, bilme yolmur ne yerde sen. Talihime her dene sen, kanadına kurban olum. Beni atıp yine gittin, kocalıkta kaldım yetim. Bu dünyanın sen ettiğin berbadına kurban oldum. Beni atıp yine gittin, kocalıkta kaldım yetim. Bu dünyanın sen ettiğin berbadına kurban oldum. Muradına kurban oldum, feryadına kurban oldum. Bizim babamın bir mahnısı var. Onun adı Kepenekdi. Uşaqlı, böyüklü o mahnını tanıyırlar. Yumora dolu, olduqca pozitiv, həm sözləri, həm musiqisi çox əyləncəli bir mahnıdır. Bu mahnının bir maraqlı versiyasını mən Tofiq hatırladım. İllər öncə Mirzə Babayev və Nəsibə Zeynalova birlikdə həmin o mahnını ifa edərək canlandırmışlar. Səhv etmirəmsə, ya Mirzə Babayev ya da Nəsibə Zeynalovanın özünün yaradıcılıq gecəsində demək Mirzə Babayev əlində yekə bir toru götürüb, Nəsibə Zeynalova isə bu oyuna iki qanad salaraq kəpənək obrazında Mirzə Babayev qaçaraq torla Nəsibə Zeynalovanın, yəni kəpənəyi tutmağa çalışırdı. Bu olduqca məzəli bir səhnə idi. Təəssüf ki, həmin kadrlar məndə yoxdur, amma başqa kadr var. Mən istərdim elə adını çəkdiyim bu pozitiv kəpənək mahnısına birlikdə baxaq. Tam fərqli başqa bir versiyada Mirzə Babayev onu bizə çatdıracaq. Uçan kaçan bir kaygısız kepenekti. Çiçeklerin yüreğinde sen en şirin bir dilekti. Güller üstler uçan kaçan bir kaygısız kepenekti. Çiçeklerin yüreğinde sen en şirin bir dilekti. Zoranını gül çiçekten alınca ben gördüm yoksa kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Zoranını gül çiçekten alınca ben gördüm yoksa kaç.
aşkım senin dalınca ben, dalınca ben gördüm yoksa. Nekme değil, sene güller, gel estikçe narın narın. Her çiçekten bir renk alır, kızıl kızıl kanatların. Nekme değil, sene güller, gel estikçe narın narın. Her çiçekten bir renk alır, kızıl kızıl kanatların. Sarağını Gülçek'ten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Sarağını Gülçek'ten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Hansı gülü okşadın sen, leçeğinde izin kaldı. Seni tuttum, uçup gittin, ellerimde tozun kaldı. Hansı gülü okşadın sen, leçeğinde izin kaldı. Seni tuttum, uçup gittin, ellerimde tozun kaldı. Zorağını Gülçek'ten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Zorağını Gülçek'ten alınca ben gördüm yoksa. Kaçtım senin dalınca ben, dalınca ben gördüm yoksa. Mirza Babaev'in aksiyonlu bir artistizmi ise ayrıca bir mevzum ve ayrıca alem. 30'dan çok filme çekilmişti Mirza Babaev. Hem aktör kimi orada yer almıştı, aynı zamanda müəyyən filmlerde onun sesi ifaları diğer aktörlerin obrazında özünü bir yüzə verə bilmişdi. Məsələn, bir çox filmlerin adını çəkə bilərəm. O orada öz xarizması ilə və eyni zamanda dinamikliyi ilə yadda qala bilirdi. Məsələn, Dərviş Parisi Patladır məşhur filmdə o elə bir mahnısı var. Tofiq Quliyev bəstələyib həmin mahnını. Mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm filan. O obrazı görün, o necə canlandırır və necə də ifa eləyir. Tarixə düşən bir kadr və səhnədir. Eyni zamanda Bəyin Oğlaması filmini biz hatırlaya bilərik. Orada onun çox məzəli duzlu söhbətləri və axırda da özünün o toy səhnəsində mahnı oxuması və özünün oynaması da. Telefonçu Qız filmindəki onun mahnısı, obrazı yadda qalanlardan biri.
Bir də xatırladım, mən istərdim ki, o qədər onun aktyorluğu və kino fəaliyyəti genişdir ki, onun üçün ayrıca bir veriliş həsr edəm. Biz orada bunu geniş şəkildə izləyək və analiz edək. İndi isə bir maraqlı bir səhnəni sizə təqdim edəcəm. Bu bir, belə deyək, film konsertdən, toyla bağlı olan film konsertdən bir səhnəçi olacaq. Orada Mirzə Babayev toyu olan oğlun atası obrazındadır. Və həmin səhnəcikdə onun bir mahnısı da olacaq Rayanın yanında. O, digər müğənnilərin qarşısında və toya gəlmiş qonaqların qarşısında senariyə uyğun olaraq bir mahnı ilə yadda qalacaq. Gəlin birlikdə Ağ Qara Lentlər olan həmin video yazıya baxaq. Uçarlar son payızdan ilkin bahara kadar. Yer susar, göy oyanar. Gece durnalar uçar, uçar. Nəğməli yorgun argın uçar. Her yer sıraları koynunda karanlığı. Her yer sıraları önünde karanlığın. Mirzə Babayevin repertuarında bir mahnı var. Bu mahnının sözləri və melodiyası sentimentallığı ilə seçilir. Hər dəfə bu mahnıya qulaq asarkən hiss olunur ki, bu mahnını həyat təcrübəsinə malik olan bir şəxs ifa edə bilər ki, hansı ki, dolğun həyat yaşayır. Çünki bu sözləri, bu mahnını başqa cür, yəni gənc bir insan, həyat təcrübəsi olmayan bir insan onun bu qədər dolğunluqla ifa edə bilməzdi. Mahnının adı Kimlər Gəldi, Kimlər Getdi mahnısıdır. Adətən biz Mirzə Babayevi daha şəx, daha bəzən də sevgi mahnılarında romantik obrazı ilə görmüşük. Amma bu mahnıda o, yaşlı vaxtlarında bir növ təkliyini birimizə verə bilir. Məsələ bundadır ki, Mirzə Babayevin həyat yoldaşı artıq həyatda yox idi onun ömrünün sonlarına yaxın və Mirzə Babayev tək qalırdı, öz-özünə qulluq edirdi, öz-özünə yeməyini bişirirdi və bildirirdi ki, bizim nəsil uzun ömürlü nəsildir, mən ən azı 100-ə qədər yaşayacağım və oxuyacağım. Düz ömrünün sonuna qədər oxudu da, yaşadı da və musiqidə hər zaman oldu. Çünki ürəyi musiqi ilə bağlı idi. Və mən istərdim hal-hazırda adını çəkdiyim bu gözəl mahnıya birlikdə siz qulaq asaq. Kimlər gəldi, kimlər getdi Mirzə Babayevin ifasında ən parlaq, ən yadda qalan, onun repertuarına daxil olan şah mahnılardan biridir. Kimlər gəldi, kimlər getdi bu dünyada, bu dünyada. Kimlər gəldi, kimlər getdi bu dünyada, bu dünyada. Arif olan, nakəm olmaz bu dünyada, bu dünyada. Arif olan, nakəm olmaz.
bu dünya, bu dünyada. Her devranda bir gelmiş var, min rekşalı bu rüzgar. Her devranda bir rekşalı, bir rekşalı bu dünyada. Hüner göster, bir şey yap. Bu dünyada, bu dünyada. Hüner göster, bir şey yap. Bu dünya, bu dünyada. Mirza gezer el obanı, gözeller bir dilim var. Mirza gezer el obanı, gözeller bir dilim var. Bir gün çeker özker bu dünya, bu dünya. Bir gün çeker özker bana bu dünya, bu dünyada. Mirza Babayev yaradıcılığı boyu bir çox bəstəkarlarla əməkdaşlıq edib. Onlar arasında Cahangir Cahangirov, Rauf Hacıyev, Oktay Kazımi və ən əsası iki şəxsin adını mütləq çəkməliyəm. Emin Sabitoğlu və Tofiq Quliyev. Emin Sabitoğlunun bir çox mahnılarını biz artıq bu verilişimiz ərzində səsləndirmişik. Mirza Babayevin ifasında yeri gəlmişkən onun özünə həsr olunan verilişimizə də daha digər. Bu verilişdə səslənməyən başqa bir mahnısını da Mirza Babayevin ifasında mütləq səsləndirəcəm. O ki, qaldı Tofiq Quliyev və ümumiyyətlə Tofiq Quliyev iki kişi müğənni ilə mütəmadi olaraq işləyib. Onlardan biri Rəşid Beybudov, digəri isə Mirza Babayev idi. Və çox maraqlıdır ki, Mirza Babayev məhz əsas etibarilə Tofiq Quliyevin kinofilmlərə bəstələdiyi mahnıları parlaq şəkildə həm canlandırıb, həm də ifa edib. İstərdim, indi hal-hazırda biz Tofiq Quliyevin bəstələdiyi, onların düz 40-cı illərdən başlayan, ömürlərinin sonlarına qədər davam edən dostluğunun nümunəsi olacaq bir kompozisiyaya baxaq. Hoş gün görmedim bu şen dünyadan. Ah ne derde düştüm karanlıktan ben. Bir hoş gün görmedim bu şen dünyadan. Ah ne derde düştüm karanlıktan ben. Her gülün rengini salıram yada, ah yada. Ağlaya, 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 karanlıkta mən. Ağlaya, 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 karanlıkta mən. Bak gelip ilk bahar kaynayır sular. Gör neler söyleyir kuşların sesi. Bak gelip ilk bahar kaynayır sular. Gör neler söyleyir kuşlar sesi. Yüreğimde şirin en hoş arzular, arzular. Dinimden düşmeyin
dilinden düşmeyi sevgine nasip. Dilinden düşmeyi, dilinden düşmeyi sevgine nasip. Müze Babayev Rauf Hacıyev ilə də filmi dənəmək daşlıq edib və onun üç əsas mahnısını ifa edib. Özü də bu mahnıların əksəriyyəti baharla bağlıdır, sevgi ilə, qızla və güllə bağlıdır. Təsadüfü deyir ki, mən də bu gözəl əlində gül tutan qızın yanındayam. Məsələn, o mahnılardan bir neçəsini xatırlamaq istərdim. Çiçək kimi gözəlsən sən, baharın ətri gəlir tellərinlə. Müze Babayevin repertuarında bu mahnı da yer alardı. Və yaxud Rauf Hacıyevin Bahar Sənsiz mahnısı. Gülə bilməz gülüm, bahar sənsiz, ürəyim ot tutub yanar sənsiz. Və indi dinləyəcəyimiz, belə bax bu motivə, bu gözəl qızın motivinə uyğun bir mahnıdır. Saçlarına güldüzüm. Saçlarına güldüzüm, mənim günüm gündüzüm, sənsiz mən necə düzüm, qoy gülsün üzüm. Mirzə Babayevin də oxuyacaq bu mahnını. Bahçalarda yasemenler verdi baş başa. Laleler yürüdü çemeni düzü. Bu yerlerde sevgilim gezmese koşa. Çemenler, çiçekler buna yar bizi. Saçlarına güldüzüm, ben günümü gündüzüm. Sensiz bəs necə gəzim, bilmirəm özüm. Saçlarına güldüzüm, ben günümü gündüzüm. Sensiz bəs necə gəzim. Saçlarına güldüzüm, mənim günümü gündüzüm. Sensiz mən necə gözüm, bilmirəm özüm. Hörmətli tamaşaçılar, Retro Lounge verilişində biz bu dəfə Azərbaycan estradasında çox önəmli bir figür Mirzə Babayevin həyat və yaradıcılığına nəzər yetirdik. Bir daha xatırlatmaq istərdim ki, bu verilişdə biz onun kinofilmlərə aid olmayan mahnılarını nəzər saldıq. Ayrıca olaraq, mütləq və mütləq onun kinofilmlərdəki həm aktyor kimi, artist kimi, həm də ki, müğənnik kimi fəaliyyətinə həss olunan ayrıca verilişi mütləq sizə təqdim edəcək. Və sonda onu demək istəyirəm ki, Mirzə Babayev Azərbaycan estradasında həqiqətən də obrazı ilə, xarizması ilə yadda qala bilirdi. Həmin bu obrazı, xarizmanı
verişimizin sonunda səsləndirəcəyim mahnıda tam olaraq bir hiss edə biləcəyik. Əvvəl ondan başlayayım ki, mahnının özü şedevral mahnılardan biridir. Çox lirik və gözəl melodik, eyni zamanda sözləri də maraqlıdır. Çoxlar onu Emin Sabitoğlu'nun mahnısı kimi tanıyır, amma mahnının müəllifləri Rəşid Nəsiboğlu bəstəkarı, sözləri isə Adil Rəsulbayevdir. Söhbət Limanlar mahnısından gelir. Mirzə Babayev, Limanlar. Bugünlük bu qədər. Mirzə Babayevin kinofilmlərini həsr olunan verilişimizdə yenidən bir yol açıyıq. Retro Lounge-da bu həftəlik bu qədər. Mən Tofiq sağollaşıram. Gələn həftəyə qədər. Sən limana dönərsən Gözlərik yolunu Bir liman, bir də mən Gözlərik yolunu Bir liman, bir də mən Limanlar ayrısalar Ümitsiz sevgiləri Limanlar qovuşduran yol gözləyən gözlər Bir səhər bəlkə sən limana dönərsən Gözlərik yolunu bir liman bir də mən Gözlərik yolunu Bir liman, bir də mən Sən getdin, tək qaldı Bir liman, bir də mən Gözlərik yolunu Bir liman, bir də mən